Hər vaxtınız xeyir. Etibarlı xəbərin ünvanı Az TV-də Vaxt İqtisadiyyat xəbərlərindir. Studiyada Namiq Əliyevdir. Öncə iqtisadi xülasə ilə başlayaq, daha sonra isə ətraflı. Hacı Qabul Sənaye Məhəlləsində yeni istifadəyə verilən istilik izolyasiya lövhələrinin istehsalı müəssisəsində 1500-dən artıq iş yerinin yaradılması nəzərdə tutulur. Qeyd edək ki, 100% Rusiya kapitalı olan müəssisənin investisiya dəyəri 18,4 milyon manat təşkil edir. Sənaye məhəlləsinin 6,7 hektar ərazisində inşa edilmiş müəssisə dövlət vəsaiti hesabına hazır infrastrukturla, yəni qaz, işıq, su, kanalizasiya yolla təmin olunub. Azərbaycanla Qazaxıstan arasında iki tərəfli ticarət dövriyyəsinin həcmi 1 milyard dollara qədər artırıla bilər. Bu barədə Qazaxıstanın Milli İqtisadiyyat Nazirliyinin rəhbəri Alibek Quantrov ilə Azərbaycanın bu ölkədəki səfiri Ağalar Atamoğlanovla keçirilən görüşdə bildirilib. Qeyd olunub ki, Qazaxıstan hakimiyyəti Azərbaycana qeyri-əmtəə mallarının tədarükünü 300 milyon dollar artırmağa hazırdır. Xatırladaq ki, ötən ilin sonunda iki tərəfli ticarət dövriyyəsinin həcmi təxminən 500 milyon dollar təşkil edib. Bu ilin 9 ayında 373.647 daşınmaz əmlak üzərində mülkiyyət hüququnun qeydiyyatı aparılıb. İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidmətindən bildirilib ki, bu 2022-ci ilin eyni dövrü ilə müqayisədə 43,8% çoxdur. Yanvar-sentyabr üzrə göstəricilərin 48.314-ü ilkin, 315.333-ü isə təkrar qeydiyyatın payına düşür. Oktyabr ayından etibarən Azərbaycanda daha 40 kənd təbii qazla təmin ediləcək. Bunu Azərqaz İstehsalat Birliyinin rəsmisi Teymur Cəfərov bildirib. O deyib ki, bu il 150 yaşayış məntəqəsinin qazlaşdırılması nəzərdə tutulub ki, onlardan 110-u artıq qazla təmin olunub. Qalanları isə gələn ilin birinci rübündə qazlaşdırılacaq. Qeyd edək ki, hazırda ölkəmizdə 900-ə yaxın qazlaşdırılmayan kənd və yaşayış məntəqəsi mövcuddur. Onların Azərqaza daxil olan maliyyə vəsaitləri hesabına mərhələli şəkildə qazla təmin olunması nəzərdə tutulur. ABŞ iqtisadiyyatı 3-cü rübdə 4,9% artıb. Bu, 2021-ci ilin son rübündən bəri ən yüksək artımdır. Bu rəqəmlər FED-ə qarşıdakı bir neçə aylar ərzində faiz dərəcəsini 5,25, 5,50 səviyyəsində saxlamağa imkan verir. Bu ilin 3-cü rübündə qlobal texnoloji şirkətlərin səhmləri və gəlirləri ilə bağlı məlumatlar da açıqlanıb. Hesabat dövründə Amazon şirkətinin gəliri 13%, yəni 9,9 milyard dollar məbləğində artıb. Mikroçip istehsalı Intel-in isə gəliri 9% azalıb. Azərbaycan ənənəvi enerji ilə yanaşı alternativ enerjinin də ixracatçısına çevrilir. Yeni layihələr hesabına artıq beynəlxalq bazarlara da ekoloji təmiz enerji ixracı olunacaq. Əməkdaşımız Samir Cabbarov bu haqda danışacaq. Yeni açılan 230 megavat gücündə Qaradağ Günəş Elektrik İstansiyası hər il 500 milyon kilovat saat elektrik enerjisi istehsal edəcək. Bu isə 110 milyon kubmetr həcmində təbii qaza qənaət deməkdir. Endəmə məkanının ən böyük Günəş Elektrik İstansiyası olan bu stansiya Azərbaycanın yaşıl enerji imkanlarından həm daxili tələbatın ödənilməsinə, həm də ixraca yönəldilməsinə şərait yaradır. İmkan verəcək ki, Azərbaycan alternativ mənbələrdən əldə etdiyi enerjini Gürcüstan, Qaradəniz vasitəsilə Rumıniya, daha sonra Macaristana ifraz edə bilsin. İlkin olaraq illik 4000 megavat enerjinin Avropa bazarına çıxarılması nəzərə tutulur. Və tərkibdə olan ona xəbər verir ki, Azərbaycan Avropa bazarının yalnız ənənəvi restoranlarını deyib, eyni zamanda innovativ mənbələrdən əldə edilən enerji məhsulları ilə çıxma imkanı halıdır. Yaşıl enerji strategiyası Xəzər və Qarabağ regionu ilə yanaşı ölkənin digər bölgələrini də əhatə edir. Abu Dhabi Future Energy Company Master şirkətlə əməkdaşlıq çərçivəsində Neftçilər rayonunun Bankə qəsəbəsində və Bilasuvar rayonunda Günəş Elektrik stansiyası, Abşeron Qaradağ rayonunda isə Quruda Külək Enerjisi layihəsi həyata keçiriləcək. Bu üç investisiya sazişi çox qısa zamanda 1 gigavat bərpa olunan enerji istehsalını mümkün edəcək. Sonrakı mərhələlərdə isə bu göstəricinin 10 gigavata qədər çatdırılması hədəflənib. Ölkəmizin məqsədi gələcəkdə artıq təkcə neft-qaz ixracatçısı yox, həm də elektrik enerjisi ixracatçısı rolunu oynamaqdır və burada da ölkənin ciddi potensialı mövcuddur. İlkin qiymətləndirmələrə görə 200 gigavatlıq bir bərpa olunan enerji ehtiyatına malikik. Bunun 167 gigavatı Xəzər dənizinin küləkləri, yerdə qalan da günəş enerjisidir və quru ərazidə olan enerji potensialıdır.
Qeyd edək ki, Qaradağ Günəş Elektrik İstansiyası 262 milyon Birləşmiş Ştatları dollar dəyərində xarici sərmayə hesabına tikilib. Bu, xarici investisiya cəlb edilməklə ölkəmizə reallaşdırılan sənaye miqyaslı ilk Günəş Elektrik İstansiyasıdır. 550 hektar ərazini əhatə edən elektrik istansiyasında 570 min günəş paneli quraşdırılıb. Bu stansiyanın şəbəkəyə qoşulması üçün 330 kilovoltluq yarım stansiya tikilib. Samir Cəbbarov, Allahverdi Məmmədov, İqtisadiyyat Xəbərləri. Dünya bazarlarında neft bahalaşmaqda davam edir. Artımın əsas səbəbi kimi Səudiyyə Ərəbistanı və Rusiyanın hasılatının azaldılması ilə bağlı qərarları göstərilir. Yaranan vəziyyətin okeanın o tayında da inflyasiya təzyiqlərini artıracağı istisna edilmir. Rusiya və Səudiyyə Ərəbistanının hasilatı azaltması fonunda WTI və Brent markalı xam neftin futuresləri bahalaşır. Hazırda WTI neftinin bir barelinin qiyməti 1,6% artaraq 84 dollar 73 sent təşkil edir. Brent markalı neftin isə 2023-cü ilin dekabr müqaviləsinin dəyəri 1,158% artaraq bir barelə görə 89 dollar 70 sentə çatıb. Beynəlxalq Energetika Agentliyi və OPEC rəsmiləri bəyan edir ki, yaxın şərqdə alovlanan müharibə neft qiymətlərini artıracaq. Neftin qiymətlərinin artması bəli ixracatçı ölkələr üçün böyük gəlirlər vəd edir, amma neft idxal edən ölkələr üçün təbii ki bu əlverişli deyil. Və biz son nəticədə bazarda bu toqquşmada inflyasiyanın artmasını görə bilərik ki, yəni ixracatçı ölkələr neftin qiymətini artırır, amma idxalçı ölkələrdə baha qiyməti neft aldığı üçün əmtəə qiymətlərini artırırlar. Karbohidrogen qiymətlərinin artması neft məhsullarının da bahalaşması ilə müşahidə olunur. Bu faktın özü də qlobal inflyasiyanın artım tempinin davamlı olacağından xəbər verir. Global Times-in analitikləri bildirir ki, neft qiymətlərinin artımı federal ehtiyatlar sisteminin inflyasiya ilə mübarizə siyasətini təhlükə altında qoya bilər. Artan inflyasiya təzyiqi federal ehtiyatlar sisteminin pul kredit siyasəti üçün olduqca mənfi siqnaldır. Belə davam edərsə, bu siyasət daha da sərtləşdiriləcək. Amerika Birləşmiş Ştatları Əmək Nazirliyinin məlumatına görə sentyabrın sonunda ölkədə istehlak qiymətləri indeksi 3,7% təşkil edib. Göstərici avqustdan müqayisədə dəyişməsə də hələ də yüksək olaraq qalır və inflyasiyanın cilovlanacağına dair yaxşı heç nə vəd eləmir. Əgər FES sərt pul kredit siyasətini qoruya bilməsə, inflyasiya təzyiqləri çox güman ki, daha da artacaq. Lakin bunun əks göstəriciləri də ola bilər. Artıcıl olaraq tətbiq edilən sərt pul kredit siyasətinin iqtisadi artıma zərbə vuracağı gözlənilir. Bu isə resesiya təhlükəsini qaçılmaz eləyəcək. Qiymət artımı Azərbaycan neftindən də yan keçmir. Hazırda Azerlak markasının bir barel üzrə qiyməti ötən gündən müqayisədə 48 sent, yəni 0,52% artaraq 92 dollar 87 sent təşkil edir ki, bu da büdcədə nəzərdə tutulan 60 dollarlıq minimumu xeyli üstələyir. Bu cür artım tempi saxlanılacaqsa və davam edəcəksə, biz artıq dövlət büdcəsində kifayət qədər profitin yarandığını görəcəyik. Bu, təbii ki, iqtisadiyyatımız üçün çox əlverişlidir. Yaranmış profit Azərbaycanın qeyri-neft sektorunun inkişafına yönləndirilə bilər. Eyni zamanda işğaldan azad olmuş ərazilərin böyük iqtisadi potensialı var ki, biz bu ərazilərin həm bərpa olunması, yenidən qurulması işlərinin daha sürətlə aparılması üçün bu vəsaitlərdən istifadə edə bilərik. Bu isə Amerika Birləşmiş Ştatlarından fərqli olaraq Azərbaycan iqtisadiyyatı üçün müsbət tendensiyadır. Rövşən Əliyev, Mümtaz Xəlilzadə, İqtisadiyyat Xəbərləri. İqtisadiyyat xəbərlərinə baxırsınız. Bu arada İranın yaxın şərq münaqişəsində mümkün iştirakı fonunda təbii qazın qiyməti kəskin bahalaşma bilər. Bu açıqlamanı Yunanistanın enerji şirkəti Mytilenos'un baş direktoru Evangelos Mytilenos edib. O qeyd edib ki, qiymətin 5000 avrodan çox, yəni hazırki rəqəmlərlə müqayisədə təxminən 10 dəfə artacağı gözlənilir. Şirkət rəhbərinin sözlərinə görə, belə olan halda enerji resurslarının qiymətlərini əslində İran müəyyənləşdirəcək. Çünki İran münaqişəyə cəlb olunduğuna görə nəzarətində olan Hörmüz boğazını bağlayacaq. Bu boğazdan isə dünya LNG tədarükünün 25-30%-lik bir hissəsi keçir.
Devam edək. Vergi ödəyicilərinin risklərinin təhlili və monitoring ilə bağlı yeni struktur yaradılıb. Ombudsman aparatı təsis olunub. Bütün bunlar müraciət və şikayətlərə daha keyfiyyətli baxmağa hesablanıb. Bu fikirləri Dövlət Vergi Xidmətinin rəisi Orxan Nəzərli vergi şəffaflığı, nailiyyətlər və çağırışlar mövzusunda keçirilən konfransda səsləndirib. O bildirib ki, fiskal sahədə şəffaflıq indikatorlarında müsbət nəticələr var. Vergi daxil olmalarının nominal artım tempi ÜDM'in nominal artım tempini 7.7% üstəliyib. Vurğulayıb ki, mikro sahibkarlıq subyektlərinin kiçiyə, kiçikdən ortaya çevrilməsi iqtisadiyyatda keyfiyyət dəyişikliklərini daha da artıracaq. Qafqaz Venture Fondu 6 startup layihəsini müəyyənləşdirib. 200-ə yaxın müraciətin arasından seçilən startuplardan 3-ü Azərbaycan, digərləri isə Türkiyə, Qazaxıstan və Gürcüstan startuplardır. Ötən ilin noyabrında yaradılan Qafqaz Venture Fondunun nizamnamə kapitalı 11,3 milyon manat təşkil edir. Fondun vəsaitlərinin 5 milyon manatını Paşa Holding şirkətlər qrupu, 1,3 milyon manatını isə fərdi sahibkarlar maliyyələşdirir. Eyni zamanda innovasiya və Rəqəmsal İnkişaf Agentliyi də özəl tərəfdaşların təşəbbüsünə dəstək göstərərək fonda əlavə 5 milyon manat vəsait ayırıb. Regional təsisat kimi fəaliyyəti qarşısına məqsəd qoyan fond 5 il ərzində Azərbaycan, Gürcüstan, Türkiyə, Orta Asiya və Şərqi Avropa ölkələrindən olan startaplara sərmayə yatıracaq. 6 startapdan biri fintech startapıdır, digərləri təchizat istiqaməti üzrə bir startapdır. Digəri təhsil və belə deyək, turizm yönümlü bir startapdır. Gürcüstandakı startap daha çox yaradıcı sənaye və bu məzmun xarakterli startapdır. Startaplara minimum 50 min dollar veririk. Hal-hazırda da o qaydaya əməl eləyirik. Çünki ilk dönəmlərdə biz kiçik çeklərlə iştirak edirik, yatırımlarla. Sonra performansdan asılı olaraq rəqəmi artırırıq 200 min dollara qədər. Aqrar Sığorta Fondu fermer və təsərrüfatlara növbəti dəfə ödənişlər etməyə başlayıb. İl ərzində baş verən təbii hadisələr və qeydə alınan zərərlər üzrə artıq sənədləri təsdiq edilmiş fermer və təsərrüfatlara SMS bildirişlər göndərilir. Bu il fond ödənişlərlə bağlı 9 minə yaxın müraciət daxil olub. Müraciətlərin böyük hissəsi fırtına, qasırğa, sel, su basma, dolu və s. hadisələrlə əlaqədardır. Sığorta hadisələri ölkənin bütün bölgələrində və fondun sığorta etdiyi əksər bitki növlərində qeydə alınıb. Ən çox müraciət buğda, arpa, pambıq və qarğıdalı əkinləri üzrə daxil olub. Xatırladaq ki, 2022-ci ildə fond 2021-ci ilə müqayisədə 2 dəfə çox, 2,4 milyon manat ödəniş edib. 2023-cü ildə bu rəqəmin bir qədər də artacağı gözlənilir. Hazırda fond 41 bitki növü üzrə əkinləri, ümumilikdə isə 28 sayda risklərdən qoruyur. Fermerlərə dəstək məqsədi ilə hesablanmış sığorta haqlarının 50%-ni dövlət ödəyir. Türkiyə ilə Almanya arasında ETOC-JETCO protokolu imzalanıb. Sənəd iki ölkə arasındakı ticarət həcminin 50 milyard dollara çatdırılmasını nəzərdə tutur. Protokolu Türkiyənin ticarət naziri Ömər Bolat və Almanyanın iqtisadiyyat və iqlim mühafizəsi naziri Robert Habeck imzalayıb. Qeyd edək ki, Almanya Türkiyənin xarici ticarət dövriyyəsində ən çox həcmə malik ölkədir. Ötən il iki ölkə arasında ticarət dövriyyəsinin həcmi 45 milyard dollara bərabər olub. Rusiya Mərkəzi Bankından xəbərimiz var. Bəli, Rusiya Mərkəzi Bankı uçot dərəcəsini illik göstəricidə 13%-dən 15%-ə qaldırıb. Bu barədə Rusiya Mərkəzi Bankı məlumat yayıb. Bildirilib ki, Rusiyada cari inflyasiya təzyiqi əhəmiyyətli dərəcədə artıb və bu Mərkəzi Bankın gözləntilərindən yüksəkdir. Bankın açıqlamasında qeyd olunub ki, Rusiyada 2023-cü ildə inflyasiya proqnozu 6-7%-dən 7-7.5%-ə yüksəlib. Xatırladaq ki, bu Rusiyada uçot dərəcəsinin ardıcıl 4-cü artımıdır.
Və sıra gəldi qaynar xəttimizə. Hörmətli tamaşaçılar, bilirsiniz ki, 051 511 1956 nömrəsi bizim qaynar xəttimizdir. Bu nömrəyə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda sosial şəbəkələr, WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Və salam, bugünlük bu qədər. Mən sizinlə sağollaşıram. Sağ olun, salamat qalın.